Dedi Ali Can, sən bücür ağlasın bu pərişan balaları kim aram eləyər? Əm oğlu, bax bir Zeynəbin saralan rənginə. Əm oğlu, yapış əlimdən istirəm duram əyəm. Zəhra xəstəsən, razı deyirəm əyağa durmaq. Dediyəm oğlu, gölüm istəyir dolanan başvam oğlu. Yapışam bu pərişan balalarımın əlindən bir dolanan başvam oğlu. Dediyəm oğlu, sən bücür ağlasın, vay balalarımın halını əliyicin. Əm oğlu, dağ nə ağlar, nə titrər, qəhrəmanım ağlamır. Baş və zəhra dolansın, mehribanım ağlama. Əm oğlu ağlama, sənə qurban olum əm oğlu, sənə qurban olum əm oğlu. Dedi zəhra, gözlərim baxa-baxa səni vırdılar, dildarimi vırdılar. Dilləməməmişəm Zəhra can, şərməndiyəm sən. Ərz elədiyəm oğlu, əlimi qalxız qoy gözlərim. İstirəm gözlərimin yaşın siləm. Qiyamətdə bu əllər şəhadətə gələr. Mən də deyərəm, bir məzlumin gözünün yaşın silmişəm. Vay mənə, vay mənə, vay mənə, vay mənə, vay mənə. Əm oğlu, qəssəlini bəllə, gecənin aləmi mənə qusl elə. Kəffəni bəllə, gecənin aləmi kəfəm bük. Dəffəni bəllə, Səlman deyər, gecənin aləmi gördüm, qapı döyülür. Gecə yarıdan geçib qapını açdım. Gördüm Zəhranın xırda balaları, əlləri qoynunda dayanıb. Həsəni gördüm, Hüseyni gördüm, rəngim saraldı, dizlərim əsdi. Həsən nə var? Günüzdə Zəhra sizi gözdən kənara qoymazdı. İndi gecənin yarısı, siz hara? Səlmanın qapısı yara. Gördüm iki qardaş ağlaya-ağlaya dedilər, əmu cənənə mənim. Kizlət mən Alövi, istəyəm sən yaparam əlinin evinə. Nənəm ölüm, nənəm ölüm, nənəm ölüm. Burada bir mənzərə var. Ay məddahlar, ruhanilər, ay Zəhranın ağlayanlar, əzasına gələnlər. Səlman deyib bir mənzərə gördüm, ölümcən ağlarım. Hər yerdə cəvan nənə dünyadan gezsə, onun xırda balalarını apararlar ayrı bir ocağa. Nənənin uslunu görməsinlər, amma dəsiz nənənin qusluna caməldən uşaqlar sudaşır. Lay lay nənəm lay lay. Allah niqarim əldi, dil xəstə yarim əldi. Qaldı əlim belimdə, daro nə darim əldi. Allah niqarim əldi, dil xəstə yarim əldi. Qaldım əlim belimdə, daro nə darim əldi. Hər yerdəsən
əlləri qaldır, o əlin ehtiraminə ki, xanım Zəhranın əlisindir. Layla yaralı Zəhra, eyvan yara. Kim uca deyə bilər? Layla yara, eyvan yaralı Zəhra. Eyvan yara li Zahra, bəqirə deyəsən, layla yara li Zahra. Layla yara. Layla yara li, layla yara. Uca buyur qurban olum. Layla yara. Ey qibləyə əhli yəqin Kəbəyə irfan Zəhra. Qibləyə əhli yəqin Kəbəyə irfan Zəhra. Zinəti dövləti bav, izzəti Qur'an Zəhra. Zinəti dövləti bav, izzəti Qur'an Zəhra. Ayrılıq dərdi yedib heydərin alan Zəhra. Ayrılıq dərdi yedib heydərin alan. Bir də ayrılıq dərdi yedib heydərin səsliyərdi, səsliyərdi hami aləm sənə qurban Zəhra. Səsliyərdi, səsliyərdi hami aləm. Ayrılıq dərdi edib, ayrılıq hey dərin alan Zəhra. Səsliyərdi, səsliyərdi hami aləm sənə qurban Zəhra. Əhsən, nə gözəl deyirsən. Biçaran himmətinə fəxr eləyər həy qəfur. Budur o inəyə yazdan, budur o inəyə nur. Zindəki naməyə cavidin kim etsə murur. Görəcək qudrət eşqi ilə tapıb can Zəhra. Ürəfə havca çalar qibləyi havcatindən. Qələm acizdi yaza vəsvə kəmalatindən. Ürəfə havca çalar qibləyi havcatindən. Qələm acizdi yaza vəsvə kəmalatindən. Bu sözüm gətirədi dəryayə kəram altından. Bu sözüm gətirədi dəryayə kəram altından. Toy libasin elədi sağ ilə ehsan Zəhra. Toy libasin elədi sağ ilə ehsan Zəhra. Ayrılıq dərdi yedib hey dərin ala. Bir də ayrı səsliyərdi, səsliyərdi hami aləm sənə qurban Zəhra. Ayrılıq, ayrılıq dərd. Bu cəmiyyətin səsi bu dörə qurbanın. Ay sizə qurban olum. Səsliyərdi hami aləm sənə qurban Zəhra. Səsliyərdi hami aləm sənə qurban Zəhra.
Oh, tut saçımda o menini, ben sebe bağla o yatsatar. Seyredeler o heçem o, da o tidemen o yatsatar. Katrada olsa eğer rütbe yeder ya yatsatar. Ar eder ya eliyar, katrani her an zahra o. Mautedü behle semava o timünezzah nesebi. Dillerin ezberidir ummi abi hale gabi. Şene bak ellerine bu sevra vekde nebi. Sesli yerdi hami alem sana kurban zahra. Sesli yerdi ayrılık derdi yedü bir heyderin ağla. Kim bu gece Kerbela isteği uca buyuracak? Kaldır elleri bir sinüve mühkün. Zahra. Ayrılık derdi yedü bir heyderin ağla. Sesli yerdi hami alem. Sesli yerdi hami alem. Ahra sauda pir orata oxşatma bu məhsimani. Bu sözüm sabit edər möcüzən zəhrani. Daumənində becər bir rəhbəri aşurani. Daumənində becər rəhbəri aşurani. Oldu usta o dereh şah şahidan zəhra. Oldu usta o dereh şahidan zəhra. Ayrılık derdi yedim. Hami alem sana kurban zahra. Sesli yerdi hami alem kurban zahra. Ya Eba Abdillah. Kim Kərbəla istəyir? Doldur. Xanım Zəhranı dəvət elə uca səsinə. Əbdillah ya. Qaidi azam şərəfi qovmi işq. Qaidi azam şərəfi qovmi işq. Padişahı bi kəfəni yavmi işq. Padişah bi çefene yolmuş. Kafile sağlar sefir avni arş. Server ser neyze sevar avni ferş. Porşed merdan şehadet tabav. Varis tiğ do ser zulfikav. Khun khuda khames ahl chasav. Ka'be khushid lab Kerbela. Ya Eba Abdillah. Abdillah alemi hürriyetin usturesi. Alemi hürriyetin usturesi. Zibhulan avyelerin suresidi. Gel yeli şiref çeni deşti şeref. Heyderi çerrar biyaban tef. Mertebe eşgi de mumtaz olan. Göz görə bilməz belə ziba zəbi. Hər nə
nefesinden diriler bilmesi. Aurifoleşi etapop balbibi, hifzele şahsiyyeti erbabibi. Nefsüvi tapşır nefese agdasa, Hazreti erbab deme herkese. Aba Abdullah, Aba Abdullah. Uca uca Aba Abdullah. Menden ol bak, menden ol. Men Aba Abdullah, Aba Abdullah, Aba Abdullah, Aba Abdullah, Aba Abdullah, Aba Abdullah, Aba Abdullah. Oy Kürşkanım, Aba Abdullah. Andolau zalte haddo ahmada, andolau namuse hakke sarmada, andolau aytenç sınav nav iniya, andolau atlar dağıda. Lah ya Hüseyin, Aba Abdullah. Uca Aba Abdullah, Aba Abdullah, Aba Abdullah. Lah ya Aba Abdullah, ya Aba. Uca. Abdullah ya Aba Abdullah ya Aba, ya Aba Abdullah ya ya Aba Abdullah. Hacı Enver adam buyurdu azizim. Cenab-ı Seddiğe bozorge var. Hacı Enver'in bu şehri yadına düştü. Cebrail emin nazil olup Kerbela'ya. Sen Allah razıdır senden. Buyurur imtihanı verdin, ne mene istüsen. Cebrail'e çekil kenara, istürem Allah'ımı görem. Rabbe arini söyledim Musa. Hüseyin'e deymiş deryem, gözlerimi görem. Perdeye hicaba çekildi dalam. Hüseyin'e men neden nicar ansan? Verdiğin güllere ey bağıban men müşteriyem. Dedi Hudaya alemi ahdiden ki sözden udul eylemürem. Varamız ahdimin üstünden nukul eylemürem. Veli men baham Zeynep'i vırsılla kabul eylemürem. Uşak idim nenemi vırdılar. O elidir men dözemem. O elidir, men dözemem. Şebe cümedir,
bir beyt atfamılara oxuyam zəhmətim tamam. Bu 2000-ci şəbə cümədir ki, mən xidmət üzrəyəm. Allah razı olsun, Allah qəbul eləsin və bu rovza da çox az qulaqlara dəyib. Deməyəm, amma mən oxumuşam, az qulaqlara dəyib, şahid bu məntəqədə. Allah buyurdu ki, Hüseyin, Peyğəmbər öldü, Fatiməni çox yubatmadım. İspat kıldım ol, Güler Eyhan benimkidir. Sen gözler ve bakıyam nicaranlık görürüm. Allah buyuruyor ya Hüseyin'e. Örcət müsən ürgen yövisin önde yatmağı. Beter hal var ya bu gece Kərbəlaya çok, çok bu gece durup səfər. Örcət müsən ürgen yövisin önde yatmağı. Akşam gələr dubara ona alan mənimkidir. Dedi Xudaya bir problem var, bir müşkül var. Nə mənə deyim, mənim rüqəyyə balam adət eləyib. Bir yumuşaq siniyə başın qoya gecələr. Gecə balam gəlsə oxdi, neyzədi, daşdi. Ya imam-ı zəman, ya xanım Zəhra məni bağışlı. Sən nə əmr eləysən, sən özün üstə Allah ondan. Dedi Xudaya, Xudaya əmr elələ, əmr elə at çapar al sinəmə, sınsın sinə. Olsun bir yumuşak balışı balamına. Özün ne cür çağırıysan özü ve kalıp uca denen Hüseyin. Can, can. Azrail, melek ol məut çekildi kenara. Azrail, senden can alamayıp. Can alan mədi. Bəh, bəh, bu da Zəncan şehridir. Hacı Xədiri bir cəvan oğlan ki, buyuray, Əzrail mələk ol, məut idi, istəy can ala, vəzifəsi budur. Vəli Allah buyurub, Əzrail istəsən o qovdiyə qətli qahidə can alasan, gözlə, əl sinədə, başının üstündə qalır. İstəyirsən Hüseyin Rızalanı, gərək qanunu var. O birisi bəndələrindən fərq edir. Sübdən nə can alıbsan işin yox. Vəzifə o əncan verirsən. Sən mələk olmaq üçün can almağa mən səni xəlq eləmişəm. Xudaya düzdür. Amma bu Hüseyin istəyirsən can alasan, əl sinədə başının üstündə qal. Gözlə Həbibimdir, əvvəl göylün al. Sən nəzərin sərbəsər əndamə sal. Görsən bir salim yeri var ondan canın al. Dedi Xudaya əvvəl budur, bunda bu bədəndə bir salim yoxdur can alam. Allah Müzəviyyə də rəhmət eləsin. Dedi ki Xudaya, hey diqqət eylürəm buna, bir saf yer tapamıram. Əzası gül kimi dağılıb nişi xaridən. Allah nə cür can alım, alını yara, dodağı yara, sinəsi yara. Müşüldü can alam belə bir zəxmi daridə. Ah, o qədürəyimi yandırır. Təqdim eləyəm ölən anaların ruhinə, qalan anaları dua elə. Dedi Xudaya, girəm bir salim yer bu bədəndə mən çapdım can alam. Dayıcə nə can alam mərəm. İltimas edua, mən can alam mərəm. Mən can alam mərəm, nənəsi can deyir buna. Nənəsi lay lay cələy Allah. Uca denən Hüseyin. Qaldır əlləri iki əlüdə, uca denən Hüseyin. Əmr elədi. Əmr elədi Sami qalu bəla. Dediğim şiir budur Zəncandan. Allah kəlamiyyə də ömrü versin Allah. Hacı mərhum Beyza Ənvər Muzəvi Yəhyəvi Sədiyə Zəman. Umum yazıb
dünyadan gedən, oxuyub dünyadan gedən Allah hamlarına rəhmət eləsin. Allah bizim də rəhmətimizi indidən bu gecədə inayəti qərar versin inşallah. Əmr elədik Sami qalu bəlam Ruhi tealadi çəkilsən dalam Azrail Hüseyin'in canını almadı. Allah özü can aldı Hüseyin'den. Ülema mehzeridi. Amr eledi. Sami kalu belam. Ruhi teala di. Çekilsen dala. Yar gerek köylün yarın ala. Yar gerek köylünü yarın ala Esselamu aleyke ya Ebu Abdillah Esselamu aleyke ya Aziz Az-Zehra Esselamu aleyke ya Ebu'l-Fadl-i'l-Abbas